25.11.2020-ci ildə Qaradağ rayonunun Şahqaya Daş Yarxanasına Səyyad adlı müdiriyyətin göstərişi ilə işləmək üçün gəldim. Və gəldikdən sonra mən Səyyadla həm söhbət oldum, Səyyadla iş qaydaların, əmək müqabilələrin, iş necə olmalıdır, işçinin geyimləri haqqında hər bir şey danışdıq, razılaşdıq və Səyyadın göstərişi ilə mənim öz kətçilərimi 8 nəfər işçi mən Qaradağ rayonunun Şahqaya Daş Yarxanasına işləmək üçün çağırdım. Və 8 nəfər mənim kətçilərim Qaradağ rayonunun Şahqaya Daş Yarxanasına gəldikdən sonra Səyyad adlı şəxslə, yəni müdiriyyətlə söhbət elədilər, tanış oldular, iş qaydalarını danışdılar. Və Səyyad bunlara söz verdi ki, mən bu kariyeri, yəni bu daş yarxananı icraya götürmüşəm, təzə götürmüşəm, indi burada sənədləşdirmə işləri gedir. Yaxın yəni bir həftə ərzində sizin əmək müqabiləniz, sizin bütün geyimləriniz, bütün avadanlıqlarınızla təmin olunacaqsınız. Artıq bir həftə tamam olduqdan sonra mən Səyyad adlı şəxslə danışdım ki, mənim gətirdiyim işçilər bu günləri sizin həm əmək müqabilələrini tələb eləyirlər, o geyimi tələb eləyirlər və bu günləri işlədiyi əmək haqqıları istəyirlər ki, biz danışmışdıq ki, bir həftədən bir pul alınacaq. Səyyad adlı şəxs bir neçə günlərdir ki, ora bura atır, telefonlarımıza cavab vermir. Versə də bu gün səhərə atır ki, pullar veriləcək. Artıq yəni mənim gətirdiyim işçilər bu kariyerdə tozun torpağın içində neçə günlərdir ki, işi burada soyuq ocağa qalırlar, burada heç bir istilik sistemi yoxdur da bu kariyerdə nə olacaq, piletkadır, o da ki, haranı qızdıracaq. Yəni bu günləri mənim gətirdiyim işçilərin əmək haqqını Səyyad verməkdən boyun qaçırdır. Mən də bu günləri qanunvericiliyə əsasən, konstitusiya inanaraq, dayanaraq bu günləri çəkiliş edirəm ki, bu obyektdə hər şey bütün, yəni burada çəkiliş vasitəsi ilə sübut kimi bu kadrları götürürəm ki, yəni biz buradan sabah gedəndən sonra Səyyad adlı şəxs bizim üstümüzə şər, böhtan atmasın. Yəni bütün texnikalar çəkilir, yəni bu kombayn motorları, bu kran, o palosovkası, yerdə olan daşı, daşlar da saynan, hər bir şey öz qaydasındadır. Amma bir həftə ərzində Səyyad verdiyi sözlərin birinə, heç birinə üzr istəyirəm, əməl eləmədi. Yəni, verdiyi sözlərdən boyun qaçırdı. Yəni, bu günləri, mən bir həftə tamam olandan sonra, biz bir həftə ərzində burada bir həftə 15-16 priboska yer kəsməkdən 4 priboska yer kəsirik. Mən gətirdiyim işçilər gecə-gündüz burada işləmir, yatır, Səyyad da boş vədlər verir. Aldadır cəmatı, yalan danışır. Hal-hazırda bu günləri içimən nəzarətçi qarşıq 2500 manat alacağımız vəsaitimiz var. Biz ondan ala bilmirik bunu. Bu adam bizim əmək haqqımızı verməkdən, bizə çox sağ ol deməkdən bizə təzyiqlər göstərir. Bizə hədə qorxular gəlir ki, mən dünya ticarətində tanınmış bir adamam, mən geniş imkanlara sahib adamam, mən bildiklərimi eləyərəm, belə eləyərəm, nə eləyərəm, amma bu günləri o insan heç bir şey eləyə bilməz. Səyyad olmur, kim olur olsun o bu günləri qanunvericilik qarşında acizdir. Bu günləri ölkə rəhbərliyi var. Azərbaycan Respublikasının Ali Baş Komandanı var, cənab prezidentimiz var bizim. Bizim bu günləri haqq ədaləti bərpa eləyən məmurlarımız var. Biz bu günləri şikayətlər eləyəcəyik. Bütün aidiyyəti qurumlara. Mən inanıram ki, aidiyyəti qurumlar bu Səyyad haqqında tədbir görəcəklər. Ki bu günləri sən bu günləri çağırdığın işçilərin əmək haqqını niyə vermirsən? İşlədiyi geyimləri, tələb elədiyi geyimləri niyə vermirsən? Bunlara niyə hədə qorxu gəlirsən? Niyə bunlara təzyiqlər eləyirsən? Bunlar niyə acıyatmalıdır? Bunlar niyə susuz qalmalıdır? Bunlar tozun torpağın içində işlədiyi əmək haqqını niyə almamalıdır? Bunun səbəbi nədir? Baxın, bu günləri Səyyad kimi şəxslər cəzalandırmadıqca, bu günləri bizim kimi işçilərə, fəhlələrə, bax, beləsi təzyiqlər olunur. Xahiş edirəm ki, yəni burada işçilər də çəkin, gəlin yaxına qardaşlar.
Yani gəlin bura, yani. Hətta ona dəymiş gülvari az təminatlı ziyanla bağlı dövləti birbaşa dövlətin qanunla verilib məhkəmə $260,000 məbləğində haq vəsait tələb edir bu adam. Yalan böhtanla. Danışın, yani bax bunlar da mənim gətirdiyim işçilərdir. Bunları mən özüm məsuliyyət daşıyaraq Səyyad adı şəxsin göstərişi ilə çağırmışam ki, yani gəlsinlər 5 manat çörək qazansınlar. Xahiş edirəm səndən, bunları, bu daşları hamısını lentə alıb bütün hər bir şeyi. O bunlar daşıdır. Baxın belə də ki, biz tələb edirik ki, neçə günlərdir kranı işlədən baxın, heç kranın nömrəsi yox, şüşəsi yox. Mən bunları hamısını tələb edirəm ki, yəni bunları gətirmədiyinə görə mən də bu günləri işləmirik. Biz də işləmirik bu günləri. Ən əsası bu günləri söhbət nədən yaranır? Bu günləri biz danışmırıq ki, bir həftə ərzində bizim əmək müqaviləmiz bərpa olunacaq. Əmək müqaviləni əsasən mən bu günləri qanunvericiliyi ilə ondan necə deyirlər, haqqımı tələb elədiyimə görə bu günləri Səyyad adlı şəxs həmin o işçilərin pulunu verməkdən boyun qaçırdı. Baxın, 3 gündür bu adam obyektinə gəlmir. Obyekt sahibsiz qalır, yersiz qalır. Bu qədər. Yəni mən yüksək səviyyədə olmasa da, yəqin ki, az çox fikrimi çatdıra bildim, yəqin ki, aidiyyəti qurumlar o haqqda tədbir görəcəklər.